Salam əziz şagirdlər, sizlə bugünkü mövzumuz Camtasia proqramında sadə animasiyaların yaradılması və videoya sayğac əlavə edilməsi mövzusu olacaqdır. Gəlin Camtasia proqramına keçid edək. Gəlin əvvəlcə sadə animasiyalar yaradaq. Sadə animasiyalar yaratmaq üçün menyu zolağında yerləşən library menyusuna klikləyirik. Bildiyimiz kimi library əmri Camtasia Studio'nun öz imkanlarına daxil olan kitabxanalar toplusudur. Burada müxtəlif kitabxanaların olduğunu görə bilərik. Music tracklər və yaxud da ikonlar, introlarla zəngin bir menyu sayılır. Gəlin animasiya yaratmaq üçün icons menyusuna klikləyək və burada müxtəlif seçimlərin olduğunu və kitabxanalarla zəngin olduğunu görə bilərik. Peoples əmrini seçdikdə müxtəlif animasiyaların yerləşdiyini görə bilərik. Hər hansı birinə sağ düyməni klikləyib Add to Timeline dedikdə zaman xəttini əlavə etmiş oluruq və yaxud da digər bir figuru seçib animasiyamıza əlavə edə bilərik. Yaradacağımız animasiyada müxtəlif effektlər vermək üçün Annotations əmrindən də istifadə edəcəyik. Burada müxtəlif seçimlərin olduğunu yadımıza salaraq Shapes seçimindən müxtəlif figurlar Canvas'a əlavə edə bilərik. İstəyinizə uyğun figurlar da seçib animasiyanızda istifadə edə bilərsiniz. Bu qədər yetərlidir. Gəlin Canvas'da həmin yerləşdirdiyimiz figurlarımızı və animasiyalarımızı müxtəlif yerlərdə yerləşdirək. Və gəlin biz ön baxışda baxsaq, animasiyamızın hərəkətsiz olduğunu görə bilərik. Animasiyamıza hərəkət vermək üçün əvvəlki dərslərimizdə keçdiyimiz Behaviors menyusuna istifadə edəcək. Əvvəlcə ulduz figurlarımıza pop-up behaviorsını əlavə edə bilərik. Bunu həm Canvas'da da əlavə edib və yaxud da timeline zaman xəttimizə də əlavə edə bilərik. Mən Canvas rejimində əlavə etdim və gəlin insan figurlarımıza, animasiyalarımıza digər bir behaviors əlavə edək. Sliding rejimindən istifadə edərək daxil edirik behaviorsimizi və ön baxışda baxsaq bu şəkildə bir animasiya yaranmış olduğunu görə bilərik. Gəlin indi də videoya necə sayğac əlavə edə bilərik ona baxaq. Mən əvvəlcə media hissəsinə bir video və bir sayğac videosu əlavə etmişəm. Sayğac videosunu necə əldə etməyiniz maraqlıdırsa, YouTube-da axtarış bölməsinə 1 minute timer və yaxud da 5 dəqiqəlik timer istəyirsinizsə, uyğun olaraq 5 minute timer yazıb, axtarışa verib yükləyə bilərsiniz. Gəlin əvvəlcə videomuzu Add to Timeline deyib əlavə edək zaman xəttimizə. Daha sonra bu sayğacımızı da Add to Timeline deyib əlavə edək. Gördüyümüz kimi sayğacımız 1 dəqiqədən ibarətdir və bizim videomuzda hal-hazırda dəqiqələri 1 dəqiqədən artıqdır. Mən timerlə eyni olması üçün zaman çubuğunu 1 dəqiqənin üzərinə gətirib split əmrinə istifadə edərək 2 hissəyə bölürəm və sağ hissədə yerləşən videomun əlavə dəqiqələrini delete edib silirəm. Daha sonra biz bu timeri üzərində dəyişiklik apara bilərik və yaxud da biz bunu aşağı küncdə yerləşdirib timerimizi bu şəkildə yerləşdirə bilərik və videomuzu başlatsaq.
Videoya əlavə etdiyimiz sayğacın arxa fon rənginin qara olduğunu videoda da görə bilərik. Gəlin biz bu arxa fon rəngini götürək və videoda sayğacımız şəffaf rəngdə olsun. Əvvəlcə menyular zolağında mor hissəyə daxil oluruq. Burada Visual Effects'e ve Remove a Color var ki, bu da həmin effektin silinməsi deməkdir. Yəni, seçdiyimiz rəngin, qara rəngin silinməsi deməkdir. Daha sonra gəlib, burada Color hissəsində, qutucuqda bu həmin Select Color from Image'i götürürük ve qara rəngin üzərinə klikləyirik. İndi videomuzu hərəkət elətdirsək, şəffaf olduğunu, sayğacımızın şəffaf olduğunu görə bilərik. Diqqətiniz üçün təşəkkürlər.